Prezident İlham Əliyev dünən yanvarın 14-də 7 fərman imzalayıb. Bunların çoxu bəzi dövlət qurumlarının ləğvi yenilərinin yaradılması ilə bağlıdır. Məsələn, Kənd Təsərrüfatı Nazirliyi yanında 4 dövlət xidməti ləğv olunub. Onların əvəzinə Aqrar Xidmətlər Agentliyi yaradılıb. Müdafiə Sənayesi Nazirliyi isə Azərsilah Açıq Səhmdar Cəmiyyətinə çevrilib. Əslində, son 2 ildə Azərbaycanda ondan çox dövlət agentliyi yaradılıb. Müxalifətdə olan Real Partiyasının icra katibi iqtisadi təhlilçi Natiq Cəfərli bu tendensiyanı idarə üsulunun dəyişməsi kimi izah edir. Çox böyük ehtimal, sərt prezident vertikal üsul idarəsi olan Azərbaycanda artıq Nazirlər Kabinetinin bir qurum kimi ikinci plana keçməsi, dövlət agentlikləri yolu ilə, yeni yaradılmış strukturlar yolu ilə birbaşa prezident idarə üsuluna keçidlə bağlı ilkin addımlar atılır. Və bunun məntiqi nəticəsi kimi ola bilər, gələcəkdə hətta referendum keçirilib, konstitusiyada dəyişikliklər edilsin və Nazirlər Kabineti bir qurum kimi tamamilə ləğv olunsun. Bu da məntiqli olardı, çünki indiki sistemdə Nazirlər Kabinetinin rolu artıq qeyri-müəyyən qalır. Çünki əgər dövlət agentlikləri vasitəsilə sahələri üzrə idarə etməyə prinsipinə keçirilirsə, nazirliklərin hansı funksiya daşıyacağı artıq sual altına düşür. Natiq Cəfərli deyir ki, Nazirlər Kabineti ləğv olunarsa, yalnız bəzi mühüm nazirliklər saxlana bilər. Onun sözlərinə görə, Nazirlər Kabineti indi daha çox formal qurumdur. Onun fikrincə, bu dəyişikliklər prezident hakimiyyətini daha da gücləndirməməli. Əksinə, qonşu Gürcüstan və Ermənistanda olduğu kimi parlament idarə üsuluna keçid təmin olunmalıdır. Başqa bir iqtisadçı Rəşad Həsənov Azadlıq Radiosuna müsahibəsində deyir ki, hələ də Azərbaycanda 17 nazirlik, 8 komitə, 7 dövlət xidməti fəaliyyət göstərir. Bundan başqa palatalar da var. Bəzi qurumlarda rəhbərin 11 müavini var. Yəni, dövlət aparatı yetərincə şişirdilib. Bu dəyişik strukturların hansının dəyişilməsi, dövlət idarə etməsinin yeni formaya salınması da mümkün deyildir. Burada optimallaşdırma vaxta da ehtiyac vardır. Və əsas, yəni növbəti dövrlərdə diqqət edilərsə əsas məqamlardan biri olmalıdır ki, bu proses davam edirmi, yoxsa bununla da kifayətlənildi. Əgər bununla kifayətlənilirsə, ötən gün edilən dəyişikliklərdə ciddi məqamlarla, məqamların ödəşini tapması ilə yanaşı, eyni zamanda biraz kosmetik dəyişikliklər də hesab etmələr. Bunu kifayət qədər qanə edici nəticə hesab etmək doğru deyil. Sadəcə başlanğıc olaraq bunu məqbul hesab etmək olur. Rəşad Həsənov hökumətdə bir-birini təkrarlayan başqa qurumların da birləşdirilməli olduğunu deyir. Onun fikrincə, Vergilər Nazirliyi ilə Dövlət Gömrük Komitəsi, Kənd Təsərrüfatı Nazirliyi ilə İqtisadi İnkişaf Nazirliyi, Mədəniyyət Nazirliyi ilə Gənclər və İdman Nazirliyi birləşdirilə bilər. Prezident İlham Əliyev sonuncu fərmanında həmçinin bəzi dövlət qurumlarını da ləğv edib. Mövzumuza qayıdırıq. Məsələn, alternativ və bərpa olunan enerji mənbələri üzrə dövlət agentliyi, Azərbaycan Respublikasının prezidenti yanında bilik fondu və Azərbaycan Respublikasının prezidenti yanında strateji araşdırmalar mərkəzi ləğv olunub. Bunlardan başqa prezident 4 dövlət qurumu yanında işçi qrupu və katibliyi ləğv edib. Prezident fərmanlarında bəzi yeni dövlət agentliklərinin və qurumlarının yaradılması bəzilərinin ləğvinin səmərəliliyinin artırılması, təkmilləşdirilməsi kimi təqdim edir. Bakıda rastlaşdığımız bir neçə sakindən də bu mövzuda fikirlərini soruşmuşuq. Kadr görürsən, mən sənə sual verirsən, mənə verirsən, mən də sənə verirəm. Kadr görürsən, yox. Mən özüm ailə başımı itirmişəm, 136 manat pensiya alıram. 136 manat pensiyadan iki uşaq saxlamaq olar. Hansı islahat? Haradan keçir islahat? Hansıdır? Heç nə xəbərim yoxdur, deyənmərəm yalanla. Nə televizora baxıram, heç nəyə baxmıram. O qədər vəziyyət pisdir ki, problemlərimiz o qədərdir ki, vallaha Allah. İş eləyirəm, bir də yaxşı dəstəkləyirəm. Çünki bizim işimizdə də harada mən işləyirəm. Yeni kadrlar, cavan kadrlar gəlirlər. Çox yaxşı həm proqramistlər, həm də ki, işlərini yaxşı, dəqiq bilənlər. Heç nə? Hələ ki, heç hissedirəmirik. Ancaq bağlaşma hiss edirik. Sevimi istəyirik, hələ sevinə bilmirik. Dəyişikliklər sosial şəbəkələrdə də müzakirəyə səbəb olub. İqtisadi təşəbbüslərə yardım İctimai Birliyinin sədr müavini Rövşən Ağayev bu barədə öz Facebook hesabında yazır ki, dəyişikliklər o vaxt fayda verər ki, problem kökündən həll olunsun.
Rəqabət qabiliyyətli iqtisadiyyat qurmaq, idarəetmə standartları baxımından inkişaf eləmiş dünyanın bir parçasına çevrilmək üçün bu addımlar yetərli deyil və gözlənilən effekti verməyəcək. Problemi kökündən həll eləmək lazımdır. İdarəetmənin ultramərkəzləşməsindən vaxt itirmədən imtina etmək, əks mərkəzləşmə strategiyası qəbul edib, seçkili idarəetmə sayəsində regionlarda iqtisadi idarəçiliyin müstəqilliyini artırmaq lazımdır. Rövşən Ağayev təklif edir ki, mərkəzi hakimiyyətin yükünü azaltmaq üçün dövlət qurumlarının sosial-iqtisadi sahədə lokal səlahiyyətlərini seçkili yerli orqanların xeyrinə məhdudlaşdırmaq lazımdır. Onun sözlərinə görə yerli səviyyədə sosial-iqtisadi problemlərin həllini sakinlər mərkəzi dövlət qurumlarına yox, özlərinin seçdiyi yerli özünü idarə orqanlarının qərarları ilə həll etməlidirlər. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.